Rusiya-Ukrayna cəbhəsində döyüşlər daha da intensivləşir. Uğrunda uzun müddətdir qızğın döyüşlərin getdiyi Baxmutda isə vəziyyət kritikdir. Bir neçə gün öncə Rusiyanın Wagner özəl hərbi qruplaşmasının rəhbəri Yevgeni Prigojin şəhərin tamamilə Rusiyanın nəzarətinə keçdiyini bəyan etsə də, rəsmi Kiyev Baxmut uğrunda döyüşlərin davam etdiyini, hətta cəbhə xəttinin bəzi hissələrində Rusiya qüvvələrini geri çəkməyə nail olduqlarını iddia edib. Bu arada Rusiya qoşunları digər istiqamətlərdə də hücumlarını davam etdirir. Ötən gün Rusiya ordusu Dnepropetrovsk, Zaporojye və Xarkov vilayətlərinə 20 raket zərbəsi endirib. Xarkovda 23-dən çox sərhəd və cəbhəyanı yaşayış məntəqəsi atəşə tutulub. Döyüşlər artıq Rusiya ərazisinə də keçib. Rusiyanın Belqrad vilayətinin Qrayvoron yaşayış məntəqəsində döyüşlərin getdiyi bildirilir. Məlumata görə Ukraynanın diversiya qrupu vilayətə daxil olub. Yerli sakinlər ərazidən təxliyə edilir.